Sayfaları dolu dolu yazılan, boş, mənasızdan doğulan, hər sətirdə gözlərinə qan dolan, yaşamağı haram edən utansın. Az yazılmış bir sayfanın sonunda, son cümləsi daha sonra bitirdi. O dahanın sonrasında bir həyat, həyatımı yox edənlər utansın. Oxumadan bir yazını yaşamaq, Allahımın əmanətin saxlamaq. Heç bezmədim, yorulmadım desəm də, dizlərimi taqət qırdı yarada. Həyatımın sonu bitti yarada. Sonu bitti yarada.